Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Bugün sizə Binəqədidə, Sentraliyə yaxın, bax bu gözəl, təmirli bu evi sizə təqdim edirəm. Əzizlərim, bax görürsünüz, ev rigerlərindən tikilib. Çox gözəl moşun evdə əzizlərim. Kim alsa Allah xeyrini versin. Bura evimizin qonaq otağı əzizlərim. Bura bizim mətbəximiz. Bura belə bir otaq var əzizlərim burada da. Pilakanın altı burada qladovkadır. Bura camaşırxana. Burada sanuzel. Sanuzel ədəb yolu ayrı aralıqdadır. Əziz izləyicilərim, evimiz ümumi 3 sot torpağın içində yerləşir. Sənəti bələdiyyədir. İndi isə gedən evimizin ikinci mərtəbəsi ilə tanış olaq. Qiyməti 125.500 manatdır. Real alıcı ilə qiymətdə razılaşma evi əz tərəfində olacaq. Əzizlərim, evimiz Binəqədidə 189 nömrəli və 182 nömrəli məktəbin yaxınlığındadır. Marşrutlardan 133, 170 nömrəli marşrut evin yaxınlığından keçir. Qeyd etdiyim kimi, evimiz üç sot torpağın içində yerləşir, 6 otaqdan ibarətdir. Qiymət 125.500 manatdır. Tələsin əzizlərim, çox gözəl evdir, keyfiyyətlə tikilmiş evdir.